Bu dəqiqələrdə Rusiyalı jurnalistlərin verdiyi məlumata görə Azərbaycan ordusu Xankəndidə yerləşən hərbi obyektləri qrad atəşinə tutub. Dünən Prezident İlham Əliyevin azad edilməsini elan etdiyi Qaradağlı kəndindən sonra bu xəbər gözlənilən idi. Azad edilən Qaradağlı və ətrafında olan strateji əhəmiyyətli yüksəkliklərdən Xan kəndində olan hava məsafəsi 18 kilometrdir ki, bu da imkan verir ki, orada yerləşdirilən ağır artilleriyalarımız hərbi obyektləri yüksək dəqiqliklə məhv etsin. Pozitiv xəbər isə onu deməyə əsas verir ki, tezliklə Xan kəndi ordumuzun nəzarətinə alına bilər. Xoş xəbərlər vermək ümidi ilə.